Prezident İlham Əliyev Şahin Mustafayevin Azərbaycan Respublikasının İqtisadiyyat Naziri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Ölkə başçısının digər sərəncamı ilə Şahin Mustafayev Azərbaycan Respublikası Başnazirinin müavini təyin edilib. Kanal 13 Şahin Mustafayevin tərcüməyi halını təqdim edir. Şahin Abdullaoğlu Mustafayev 1965-ci ildə anadan olub. 1989-cu ildə Voznesenski adına Maliyyə İqtisadi İnstitutunun Bakı filialını bitirib. 1990-91-ci illərdə Bakı Baş Tikinti İdarəsində baş mühasib işləyib. 1991-92-ci illərdə Spektr kiçik müəssisəsində baş mühasib vəzifəsində çalışıb. 1992-99-cu illərdə Nəsimi rayonu üzrə dövlət vergi müfəttişliyində dövlət vergi müfəttişi, böyük dövlət vergi müfəttişi, baş dövlət vergi müfəttişi və şöbə rəisi olub. 1999-2000-ci illərdə baş dövlət vergi müfəttişliyində iqtisadi təhlil, uçot, hesabat və vergi daxil olmalarının proqnozlaşdırma idarəsində şöbə rəisi vəzifəsində çalışıb. 2000-2003-cü illərdə Vergilər Nazirliyinin İqtisadi Təhlil və Uçotun Təşkili İdarəsinin rəis müavini rəisi olub. 2003-2005-ci illərdə Dövlət Neft Şirkətində Mərkəzi Mühasibatlığın Baş Mühasibi İqtisad və Uçot İdarəsinin rəisi işləyib. 2005-2006-cı illərdə Dövlət Neft Şirkətinin İqtisadi Məsələlər üzrə Vitse-Prezident olub. 2006-cı ilin sentyabrında Vergilər Nazirinin birinci müavini təyin edilib. 2008-ci ilin oktyabrın 31-dən 2013-cü ilin oktyabrın 22-sinə dək İqtisadi İnkişaf Naziri 2013-cü ilin oktyabrın 22-sindən 2016-cı ilin yanvarın 15-inə dək İqtisad və Sənaye Naziri olub. 2016-cı ilin yanvarın 15-indən isə bugünə kimi İqtisadiyyat Naziri işləyib. Ailəlidir, 3 övladı var.